Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşa şəhərində olublar. Bununla bağlı birinci vitse prezident Instagram hesabında paylaşım edib. Paylaşımda deyilir: "Əziz bacılar və qardaşlar, bugün torpaq çərşənbəsi günündə biz yenidən doğma Şuşa şəhərimizi ziyaret etdik. Səfərimizin görüntülərini böyük məmnuniyyətlə sizinlə paylaşıram. Hər birinizə möhkəm can sağlığı, uzun ömür, xoşbəxtlik və əmin amanlıq arzuluyuram. Vətən uğrunda həlak olmuş bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Uca Tanrı sizi və doğmalarınızı qorusun. Dərin hörmət və sevgilərlə sizin Mehriban." Dünən azıqdan çıxdıq, Şuşaya gəldik. Yollar çox hələ ki bərbad vəziyyətdədir, çünki yol yoxdur, zəfər yolu ilə gəlmişdik. Ancaq torpaq yoludur hələlik, çünki hələ havalar soyuq keçir, asfalt döşəmək mümkün deyil. Palçıq idi və güclü duman var idi. Ona görə azıqdan Şuşaya 1 saat 45 dəqiqə gəldik. Gecə Şuşada qaldıq, səhər saat 9-da çıxmışıq və gedirik, bir neçə tədbir var. Hava açıqdır, ancaq yenə də buludlar şəhərin üstündədir. Geçen dəfə yanvar ayında gəlmişdik. Natəvan Üzeyir Hacıbəylinin və Bülbülün büstlərini Şuşaya qaytardıq. Və bugün bir daha Şuşaya gəlmək büyük insana zövq verir. Sol tərəfdə, bax, görmək olar Şuşanın dağları, qarlı, dumanlı. Vaqifin məqbərəsində tezliklə bərpa işləri başlanacaq. Məqbərənin əvvəlki görkəmi bərpa ediləcək. Bugün bərpa işlərinə start veriləcək. Məscidlərin bərpası ilə bağlı artıq müvafiq göstərişlər verildi, ilkin araşdırmalar başlanıldı və yaxın gələcəkdə layihə təqdim ediləcək. Bax, Şuşa bütün mövsümlərdə gözəldir. Kulağları da bərpa edəcək. 30 il ərzində ermənilər bütün kulağlarımızı qurudurlar. Görün, şəhər nə gündəyir. Görün, düşmən nə günə salıb Şuşanı.
Tin məqbərəsinə yaxınlaşırıq. Artıq işlərə start verilib. Layihəyə baxmışam. Bax, burada foto şəkillər də var. Ulu Öndər Heydər Əliyevin burada olarkən həm açılışda iştirak edib, həm Vaqif Poeziya günündə iştirak edib. Tarixi bərpa edirik. Bəli, bu layihəni Heydər Əliyev fondu icra edəcək öz vəsaiti hesabına və Heydər Əliyev fonduna has olan zövqlə, Mehriban xanımın rəhbərliyi ilə. Bura Pənah Əli xan sarayı olur. Şanı quran, şanı salan Pənah Əli xan özü üçün burada saray tikdirir. Şimdi görün, ermənilər nə günə salıblar bu sarayı. Tarixi abidəyir. Mənfur düşmən gəlib, bizim torpağımızı zəbt edib, insanları qovub, tarixi abidələrimizi dağıdıb, söküb, vandallıq edib, barbarlıq edib. Bütün beynəlxalq təşkilatlar bax gəlsinlər, görsünlər bunu. Ermənləri müdafiə edən, onları dəstəkləyən, onlara həmişə arxa dayaq olan dairələr gəlsinlər, görsünlər bu vəhşilər nə edirlər. Azad edilmiş torpaqlar erməni vəhşiliyinin şahididir. Dünya tarixində belə buna oxşar vəhşilik bəlkə də olmamışdır. Gələsən, başqasının torpağında yaşayasan, ondan sonra fürsətdən istifadə edib, burada yerli əhalini qovasan, öldürəsən, yandırasan, soyqırımı törədəsən, ondan sonra da o xalq ki sənə qucaq açıb, səni qəbul edib, sənə burada yaşamağa imkan verib, onun tarix abidəsini bax, bugünə qoyasan. Vəhşilik, mən deyəndə ki, bu mənzərə sanki vəhşi qəbilə keçib buradan bu mənzərə oxşayır, bunu nəzərdə tuturam. Biz Pənah Əli xanın sarayını bərpa edəcəyik. Mütləq. Yıl git yakınlar. Gel burada şekil çek gel. Gelin fotoğraf gel.